BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının Azərbaycanla tərəfdaşlıq proqramı çərçivəsində aqrar məşğulluğun artırılması layihəsi həyata keçirilir. Layihənin məqsədi bölgələrdə gənclərin, o cümlədən həssas əhali qruplarının həm özünü məşğulluq, həm də sahibkarlıq imkanlarının genişləndirilməsidir. Layihə çərçivəsində bugün panel görüş keçirilib. Qeyd olunub ki, layihə Bakı, Bərdə, Ağdam, Gəncə, Şəmkir, Lənkəran, Xaçmaz və Quba rayonlarını əhatə edib. BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının ekspertləri əmək bazarının təhlili məqsədi ilə dövlət qurumları və gənc fermerlərlə görüş keçirib. Həmçinin AMAL, yəni aqrar məşğulluğun artırılması layihəsi çərçivəsində elan olunan layihənin səfiri proqramına 26 rayondan yüzlərlə gənc müraciət edib. FAO, AK və AMAL-ın nümayəndələrinə ibarət qiymətləndirmə komissiyası tərəfindən 30 fəal gənc AMAL səfiri vəzifəsinə təyin olunub. Lənkəranda keçirilən AMAL Akademiyasının qış məktəbində Azərbaycanın fərqli 23 regionuna olan 18-35 yaşlarında ümumilikdə 46 gənc fermer və aqrar sahəyə maraq göstərən gəncin iştirakı ilə 20 saat əhatə edən mühazirə, interaktiv və seminar baş tutub. Tədbirdə çıxış edən Kənd Təsərrüfatı Nazirinin müavini İlhamı Qədimova dedi ki, Aqrar Kredit və İnkişaf Agentliyinin təşəbbüsü ilə bir neçə ay əvvəl start verilən layihəyə regionlarda çox böyük maraq var. Qısa vaxt ərzində yüzlərlə gənc kənd təsərrüfatı sahəsində biznes yaratmaq arzusunda olduğunu bəyan edib. Nazir müavini vurguladı ki, gənclərin uğurlu biznes yaratması işinə hər cür dəstək göstəriləcək. Gənc fermerlərimizin, yəni gənc qadın və kişilərin bu sahəyə cəlb edilməsi, xüsusilə əsas əhalinin də aqrar məşğulluğunu artırması istiqamətində onlara dəstəyin verilməsi kimi missiyaları var bu layihənin. Bu istiqamətdə aqrar sahədə fəaliyyət göstərmək istəyən gənclərə onların təlimləndirməsi, biznes planlarının qurulması, onlara müəyyən avadanlıqların təmin edilməsi və ya onların maliyyə resurslarına çıxışının asanlaşdırılması və bütün quracaqları iş istiqamətində onlara prosesdə dəstək göstərilməsi ilə bağlı işlər görülür. Şamaxı, İsmayıllı, Qəbələ, Oğuz, Goranboy, Şəmkir, Samux və Göygöldə keçirilən tədbirlərdə AMAL gənclərinə AYKA-nın təklif etdiyi kiçik həcmli güzəşli kreditlər, eyni zamanda damazlıq heyvanların və kənd təsərrüfatı avadanlıqlarının güzəşli şərtlərlə əldə edilməsi barədə məlumatlar verilib. Milli Məclisin Aqrar Siyasət Komitəsinin sədri Tahir Rzayev bildirdi ki, AMAL layihəsi gənclərin məşğulluq problemlərinin həllində əhəmiyyət kəsb etməklə yanaşı bu sektor üçün yenilikdir. Bugünkü layihənin vacibliyi nədir? Birinci bu, ayrı-ayrı sahələr burada təmsil olunurdu, bir çox sahələr, istəyir kənd təsərrüfatından kreditlərin verilməsi, istəyir gənclərin oraya yönəldilməsi, burada məşğulluğun təmin olunması və kənd təsərrüfatının bu orqanların birgə fəaliyyətini ortaya qoymaq, onları düzgün istiqamətləndirmək və nəticələr əldə eləmək. İmkanlar səfərbər olunmalıdır. Bu imkanların səfərbər olunması üçün belə layihələrin həyata keçirilməsi çox vacibdir. Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyinin sədri Seymur Mövlayev isə vurguladı ki, layihə ölkədə gənclər siyasətinin daha səmərəli həyata keçirilməsinə, aqrar sektorda onların iştirak səviyyəsinin artmasına, yeni nəsil fermerlərin formalaşmasına, gənclərin təhsil və məşğulluq məsələlərinə diqqətin artırılmasında önəmli töhfələr verir. Rövşən Əliyev, İlçin Tağıyev, xəbərlər.